Salam, hər vaxtınız xeyir olsun, hörmətli abituriyentlər. Bugün 2-11-ci ay 2025-ci ildə OTK-nın 9-cu siniflər üçün keçişli buraxılış sınaq imtahanının İngilis dili fənninin suallarının izahını verəcəm. Gəlin suallarımıza baxaq. Burada bizdə listening sualları paylaşmadıqlarına görə listening suallarının ki, izahını sonra verib paylaşacağım. Gəlin 56-cı sualımızdan başlayaq. Burada bizdən altından xətt çəkilmiş sözün sinonim istəyir. Bildik ki, aktiv söz nədir? Faal aktiv deməkdir. Burada bizim düzgün cavabımız olacaq. Energetik, yəni faal aktiv deməkdir bu. Basic, əsas başlıca. A variantı olmaz. Beloved nə idi? Sevimli, istənilən. Boring, can sıxıcı, sıxıcı. Strange sözü isə qəribə, yad deməkdir. Burada düzgün cavabımız qalacaq nə? C variantı. 57-ci sualımızda choose a correct variant bizdən düzgün variantı istəyir. Boşluqdan sonra görə ki, nə gəlib? Cəm xəbər gəlib. İkinci tərəfdə boşluqdan sonra nə gəlib? İsim gəlib. Deməli, birinci tərəfdə bizə nə lazımdır? Şəxs və vəzifələrin aldığı hal, yəni mübtəda lazımdır. İkinci tərəfdə də bizə lazımdır isimlə işlənən yəlik əvəzli. Nəyə görə? Çünki boşluqdan sonra bizim nəyimiz gəlib? İsimimiz gəlib. Baxaq. Burada A variantı ola bilməz. Çünki nədir? Şəxs vəzifələrin aldığı halıdır. A variantı ola bilməz. Bizə ikinci tərəfdə isimlə işlənən yəlik əvəzli lazımdır. C variantı ona görə olmaz ki, there'sdən sonra isim gəlmir. İsimsiz işlənən yəlik əvəzli idi. Ours'dan sonra isim gələ bilməz. Y variantda düzgün cavab ola bilməz. D variantımıza baxırıq. İkinci tərəf okeydir, amma birinci tərəfdə he üçüncü şəxsin təkində olduğuna görə həvlə işlənə bilməz. Ona görə D variantımız da yanlışdır. Düzgün cavabımız olacaq nə? B variantı. Ay, bir də may. 58-ci sualımıza baxaq. Choose a correct variant. Burada bizdən düzgün variantı istəyir. Görürük ki, boşluqdan hər iki tərəfində nə var? Sayılan tək isim var. Biz sayılan tək isim qarşısında boşluq verə bilmərik. Ona görə avtomatik C, B variantı gedir. Qalır nə? A, D, Y variantı. Baxaq variantlarımıza. Burada sözümüz hər ikisi samitlə tələffüz olunduğuna görə qarşısında ən artiklından istifadə edə bilmərik. Əgər sözümüz saitlə tələffüz olunursa qarşısında ən, samitlə tələffüz olunursa qarşısında E qeyri-müəllik artiklından istifadə edirdik. Avtomatik A, D variantlarımızda gedir. Düzgün cavabımız qalacaq burada nə? Y variantı. Birinci tərəf D, ikinci tərəfdə nə? Z. Baxaq 59-cu sualımıza. Aha. Burada boşluqdan sonra baxırıq ki, useful information. Sailmen isim gəlib. Burada da bizdən düzgün variantı istəyir. Biz bilirik ki, burada bizdən nə istəyir? Quantifies mövzusuna aiddir sualımız. Biz bilirik ki, few, many'dən sonra necə isim gəlir? Sayılan cəm isim gəlir. Elotun of'u yoxdur. Y variantı yanlışdır. Düzgün cavabımız qalacaq nə? Elot of. Biz bilirik ki, elot of'dan sonra həm sayılan cəm, həm sayılmayan isim gəlir. Düzgün cavabımız nə olacaq burada? C variantı. Altmışıncı sualda which word best first following definition? Burada bizdən sözün düzgün definition istəyir. Görək burada nə olacaq? Having a lot of strength or force. Yəni burada güc və qüvvəyə malik olmaqdan söhbət gedir. Burada da bizim definitionimiz olacaq sözə powerful. Cavab olacaq burada nə? D variantı. 61-ci sualımıza baxaq. Burada bizdə uzlaşma olacaq. Nəyə görə? Zeriz zera tipli cümlələrdə zeriz zera nə ilə uzlaşırdı? Özündən sonra gələn ilk isimlə. İsimimiz təksə təkə görə, cəmsə cəmə görə uzlaşacaq. Burada books görür ki, nədir? Cəmdədir. Cəmdədir ki, biz is, was verə bilmərik. Bizə nə lazımdır? Cəm lazımdır. Ona görə nə olacaq burada? 2 ilə 4 düzgün cavabımız. Düzgün cavab nə qalır burada? Variant olaraq da D variantı. Altmış ikinci sualımıza baxırıq. Boşluqdan sonra nə gəlib? Sayılmayan isim gəlib, düzdür? Biz sayılmayan isimlərin qarşısında nə verə bilmərik? Yəni artiklından istifadə edə bilmərik. Avtomatik nə gedir? C, Y, A variantları gedir, düzdür? İkinci tərəf, birinci tərəfinə baxırıq. Sözümüz samitlə tələffüz olunduğuna görə ən qeyri-müəllik artiklından istifadə edə bilmərik. D variantı da getdi. Düzgün cavabımız qalacaq nə? B variantı. 63-cü sualımıza baxaq. Choose a correct sentence. Burada bizdən düzgün cümlələri soruşur. Bu da bir nəyə aiddir? İsimin yəlik halına aiddir. Baxaq görək. Xeyr, burada düzgün cavabı istəyir. Uzlaşma mövzusuna aiddir. Uzlaşma. Baxaq, biz demişdik ki, əgər mübtədamız cerlə ifadə olunsa, xəbərimiz nədə olurdu? Təkdə olurdu.
Zerundan ifadə olunub mübtədamız, xəbərimiz burada A yox, is olmalıydı. İkinci sualımıza baxırıq. İkinci bəndimizə baxırıq. Yəni burada mübtədamız nə ilə əvəzlənib? Zerundan əvəzliyinə görə xəbərimiz V yox, was olmalıydı burada. Üçüncü bəndimizdə yenə mübtədamız nə ilə ifadə olunub? Zerundan ifadə olunduğuna görə xəbərimizi təkdə verib, iz verib. Eynindən 4-də də deməli zerundan verib mübtədamız, xəbəri wasla verib, təkdə verib, düzdür. Ona görə düzgün cavabımız olacaq burada nə? 3, 4, C variantı. Aha, burada 64'də match the word to their definitions. Burada sözləri deyir, düzgün definitionlarına nə ilə uzlaşdırın. Görək nə olacaq. Qeyl biri nədir? Fırtına, tufan deməkdir. Deməli, 1-ə gələcək very strong wind. Burada 1-ə gələcək B variantı. Shower nə idi? Güclü yağış, leysan. Burada nə olacaq? A heavy rainfall. C variantı gələcək. Fog dumanlı, qatı duman. Burada nə olacaq? A gələcək. A thick cloud in the sky. Deməli 1B, 2C, 3A. Görək var elə bir cavab. C variantı. 1B, 2C, 3A. C variantı. 65-ci sualımıza baxaq. Bu da əvəzli mövzusuna aid olan suallarımızdan biridir. Hər iki tərəfdə boşluqdan sonra heç nə gəlməyib. Baxaq. Boşluqdan sonra heç nə gəlməyibsə, deməli bizə burada nə lazımdır? İsimsiz işlənən yiyəlik əvəzli. Birinci tərəfdə A variantına may isimlə işlənən yiyəlik əvəzlidir, A variantı ola bilməz. H isimlə işlənən yiyəlik əvəzlidir, B variantı ola bilməz. A və isimlə işlənən yiyəlik əvəzlidir, C variantı ola bilməz. Burada his, H isimlə işlənən yiyəlik əvəzlikləri də ola bilməz. Düzgün cavabımız nə qalacaq? D variantı. Yours, mine, hər ikisi nədir? İsimsiz işlənən yiyəlik əvəzlilərdir. Ona görə cavabımız nə qalacaq 65-də? D variantı. 66. Choose a correct variant. Buradan bizdən düzgün variantı istəyir. Sualımız article mövzusuna aiddir. Baxaq, görək. Boşluqdan sonra most, mostdan sonra nə gəlib? Sifət gəlib. Mostdan sonra sifət deməli nədir? Sifətimizin üstünlük dərəcəsi. Sifətinin üstünlük dərəcəsində də biz nədən istifadə edirik? Z artiklından istifadə edirik. Bir də world nədir? Vahidlik bildirir. Tək və bənzəri olmayan isimlər sırasındadır. Həmişə nə ilə işlənir? Z artiklından işlənir. Ona görə burada düzgün cavabımız qalacaq nə? A variantı. (67) Positive case. Burada bizdən nə istəyir? İsimin yiyəlik halı. Shakespeare apostrof S. Özündən sonra isim gəlib, düzdür? Deməli, bir doğrudur. Children kökündən dəyişərək cəmlənən isimlərə aiddir. Nətər olmalıdır yəni ki? Apostrof S olmalıdır. Burada apostrofu nədən sonra verib? S-dən sonra verib. 2 ola bilməz. My brother apostrof S friend. Bu elə bizim yəni ki halımızdadır. 3 doğrudur. These-dən sonra cəm isim gələ bilməz. These-dən sonra nə gəlməlidir? Tək isim gəlməlidir. Yəlikdə nətər olmalıdır? Apostrof S-lə olmalıdır. Ona görə 4 də yanlış cavabdır. Düzgün cavabımız qalacaq burada nə? 1, 3, C variantı. Aha. Buradan bizdən antonim cütlüyünü istəyir. Antonim cütlüyünü istəyir. Deməli, huge, small. Huge, böyük. Small nədir? Kiçik, balaca deməkdir. 1 doğrudur. Sonra strange, usual olmaz. Polite, beneficial olmaz. Düzgün cavabımız nə qalacaq? Clean, dirty olar. Old, young. Cavab nə qalacaq? 1, 4, bir də 5. Baxaq 69-cu sualımıza. Attention. There is a storm coming in on Wednesday, October 8th. Please be careful and bring an umbrella or raincoat. School will be open, but be safe on the roads. Baxaq görək. Elə burada düzgün cavab olaraq bizdə A variantı qalır. Deyir məktəblər oktyabrın 8-də açıq olacaq. A variantı düzgün cavabdır. It is not useful to wear raincoat during the storm. Deyir ki, yaxşı olardı ki, faydalı olmaz ki, deyir, neyniyəsiz? Tufanda, deyir, tufan ərzində, deyir, neyniyəməsiz? Paltoralarınıza gerinməyəsiz. B variantı yanlışdır. Deyir ki, nədir? Tufan həftə sonu olacaq. Heç bir aidiyyat yoxdur. C variantımız da yanlışdır.
During the storm, children mustn't use an umbrella. Əslində burada deyir ki, neyləyin? Çətirlə, zontiklərinizi götürün. Umbrella sözü vardı burada. D variantımız yanlışdır. You needn't bring an umbrella and raincoat to the school. Bu da yanlışdır. Buna görə düzgün cavabımız elə nə qalır? A variantı. Yetmişinci sualımıza baxaq. In the case of fire, use the emergency exit. Yəni nə edir? Alov olanda, elə yanğın hadisəsi baş verən zaman nədən istifadə edin? Təhlükəsizlik, yəni buna nə deyirik biz? Ehtiyat çıxışdan istifadə edin. The alarm bell rings when the exit opens. Deyir ki, alarm çalanda nə olur? Yəni belə deyək, o təhlükəsizlik çalanda, zəngi çalanda, siqnalı çalanda. Neynəyin? Çıxışdan çıxın. Çıxış açıq olacaq, çıxış açılacaq. Try to step calm and reach the exit. Deyir ki, sakit qalmağa çalışın və neynəyin? Çıxışa doğru çatın, çıxışa doğru gedin. Baxaq görək. People mustn't find the alarm bell and push if there is fire. A variantı yanlışdır, elə bir şey yok. Demir orada. The alarm rings when there isn't any fire. Deyir ki, bu nədir? Təhlükəsizlik siqnalı çalır nə vaxt? Heç bir nə olmayanda, yanğın olmayanda. Əslində yanlışdır. O siqnal nə vaxt vurur? Yanğın olanda başlayır nə etməyə? Siqnal verməyə. In the case of fire, you mustn't stay calm. Deyirsiniz, yanğın baş verən zaman belə deyək də, sakit qalmayın. Əslində elə bir şey yoxdur. People mustn't use the emergency exit when the bell rings. Deyir ki, insanlar təhlükəsiz çıxışdan istifadə etməməlidirlər. Nə vaxt təhlükəsiz zəngi çalanda, siqnal yəni çalanda. Yanlışdır. People must use emergency exit if there is a fire. Bəli, düzgün cavabımız burada Y variant. Deyir, insanlar nə etməlidir? Təhlükəsizlik çıxışından istifadə etməlidirlər. Nə vaxt ki, nə? Yanğın olanda. Düzgün cavabımız nə qalır bu da? Y variantı. Baxaq 71-ci suala. I am here in Istanbul for a month. I am staying in a house in the historical part of the city. Our room is very large. It's very quiet in the daytime. We don't hear a noise from the street. The street is nədir burada? Then the city center is very lively and night and we go for walk in the evening. I feel very relaxed here. Baxaq görək. See you, Julia. Görək burada bizdən nə istəyir? A variant deyir ki, Julia hears a lot of noise from the street in our room. Xeyr, yanlışdır. Əslində deyir ki, qaldığımız yer çox sakitdir. Anthony wants to visit Istanbul too. Anthony da deyir, neynəmək istəyir? İstanbula səyahət etmək istəyir. Əslində səyahət etmək deyəndə Julia neynir? Qaldığı yer haqqında Anthony'ya məlumat verir. Julia hasn't walked in the city center in the evening. Əslində yanlışdır. Gecələr deyir, gəzintiyə çıxmırdı, amma əksinə neynirdi? Gecələr gəzintiyə çıxırdı. D variantda deyir ki, Julia'nın deyir yaşadığı, qaldığı ev nə idi? Şəhərin müasir hissəsində idi. Modern part of the city. Əslində D variantda yanlışdır. Haradaydı? Şəhərin köhnə hissəsində, qədim hissəsində idi. Julia is very pleased with her traveling. Yəni deyir ki, nə idi? Öz səyahətindən məmnun idi. Burada cavabımız elə nə olacaq? Y variantı. Aha, burada böyük mətnimizə aid 5 sual var. Gəlin birbaşa mətni oxumadan, vaxtımız getmədən suallarımıza baxaq. Aha, so the correct answer to the question according to the passage. Burada mətnə uyğun düzgün sualı istəyir, düzgün cavabı istəyir. Deyir ki, Avropa və Asiya ölkələrində tədqiqatlar nəyi göstərir, təcrübələr nəyi göstərirdi? Burada nədir? İctimai nəqliyyatın üstünlüklərindən danışırdı. The number of public transport users can be increased by creating suitable conditions. Burada düzgün cavabımız elə nədir? A variantıdır. Baxın, elə sonuncu cümləmizdədir. Deyək. Həmin o cümləmiz bax buradadır. Metros. Sonuncu, deməli, 72-ci sualımızın cavabı sonuncu abzasdadır. Baxın, buradadır. Sonuncu cümləmizdə. The experience of Europe and Asia cities shows that if
buses, metros, and trains are made comfortable and safe, many residents will choose public transport instead of cars. Yəni deyir ki, belə deyək, ictimai nəqliyyatları, metrodur, avtobusdur, tramvaylardır. Neynəsək? Bunları deyir daha rahat və təhlükəsiz etsək, daha çox nədir? Sakin maşınları yerinə, yəni kiçik nəqliyyat vasitələri yerində həmin bu ictimai nəqliyyatlardan nə edə bilər? İstifadə edə bilər. 73-cü sualımızda mətnin nə haqqında olduğunu soruşur. Burada deməli, mətnimiz using private and public transportation. Burada C variantıdır. Şəxsi və nədir? İctimai nəqliyyatdan istifadə. Şəxsi və ictimai nəqliyyatdan istifadə. Düzgün cavabımız nə qalacaq burada? D variantı qalacaq. 74-də isə bizdən səhv variantı istəyir. Which statement is false according to the passage? Burada nə istəyir? Mətnə uyğun səhv variantı istəyir. Using car take much time to get a certain destination. Əslində burada elə səhv cavabımız deyəsən burada A variantı olacaq. Deyir ki, maşından istifadə neyinir? Beləsən, bəlli bir məsafəyə çatmaq üçün daha çox vaxt aparır. Elə bir şey yox idi. Most African and Asian people use public transportation. Bəli, çoxlu Afrika və Asiya ölkələrində insanlar nədən istifadə edirdi? İctimai nəqliyyatdan istifadə edirdi. Ona görə B variantımız düzgündür. B variantı ola bilməz. The number of cars is fewer compared to world population. Bəli, burada C variantı da ola bilməz. Çünki insanların sayına görə nədir? Minik maşınları daha az idi. Baxaq. Burada ki, using bike can't damage people's health. Can't damage people's health. Bəli, nədir? Velosipeddən istifadə insanların sağlamlığına ziyan vurmur. Bu da doğru cavabıdır. Bizdən də səhv istirdi. Səhv cavabımız burada olacaq, elə A variantı. In New York and London, many of the citizens don't have personal cars. Deyir, New Yorkda və London nədir? Çoxlu insanların nə idi? Vətəndaşların şəxsi maşınları yox idi. Y variantda belə doğru cavablardan biri idi. Bizdə burada nə istəyirdi? Səhv cavabı istəyirdi. Səhv cavabımız da burada nədir? Elə A variantıdır. In North America, public transport is considered to a disadvantage because görək nəyə görə ki, əlverişsiz sayılır? Bu da var bu cümləmiz. Görək. Harada deyirdi? Kompetensiya 75. In North America. Cənubi Amerika, Şimali Amerikada. Bu abzasdadır. In many parts of North America, public transportation is considered is disadvantage. Nəyə görə? Who use public transportation face many problems. Görəmlə cümlə var burada. İnsanlar deyir nə idi? Çoxlu problemlərlə üzləşirdi. Deməli, it can be more comfortable, it moves more quickly, it causes too much noise note. It causes certain problems. Düzgün cavabımız elə burada nədir? D var. Görürsünüz, uşaqlar mətnin içində verilib. Həmin bu cavab. 76-cı sualımıza baxırıq. Yenə bizə mətnə uyğun düzgün cavab istəyir. In France, electric power street cars are quite noisy. Əslində, burada mətnə uyğun belə bir şey yox idi. Bu yanlış cavabdır. Some people experience hardship while using public transportation. Bəli. Nə idi? İnsanlar deyir, təcrübə while using ictimai nəqliyyat istifadə edən problemlərlə üzləşə bilir. Təcrübələri göstərirdi. 2 yanlışdır. Public transportation can be more expensive than private cars. Əslində xeyr. İctimai nəqliyyat şəxsi maşınlardan nə idi? Daha ucuz idi. Daha ucuz başa gəlirdi. Ona görə 3də yanlışdır. In Asia and Africa, people tend to choose public transport instead of private cars. Bu da doğrudur. Çünki niyə? Asiya və Afrika ölkələrində nə deyirdi? Bayaqki sualda gördük. Nədən istifadə edirdilər? İctimai nəqliyyatdan daha çox istifadə edirdilər. Ona görə 2-4 nədir? Düzgün cavabımız olacaq. 1-3 yanlışdır. Burada bizdə listening sualları əldə olmadığına görə listening suallarını ilə paylaşma ellərdə. Paylaşanda inşallah onların da izahını verəcək. Bu qədər. Sağ olun, salamat qalın.